Badamdarda 20-ci sahil şosesində sürüşmə zonasında aktivlik davam edir. Ekologiya və Təbii Sərvətlər Nazirliyi tərəfindən yaradılan qərargahdan bildirilib ki, saat 21:00-a olan monitorinqin nəticələrinə əsasən sürüşmə kütləsinin həm cənub, həm də şimal hissəsində torpaq qatının kənarlarında xırda çatlar əmələ gəlib. Bu da sürüşmə kütləsinin ölçülərinin artması ilə müşahidə oluna bilər. Bundan əlavə, gündüz vaxtı Azərbaycan Milli Elmlər Akademiyası da buradakı vəziyyətlə bağlı məlumat yayıb. Elmlər Akademiyasının nəzdində Respublika Seismoloji Xidmət Mərkəzinin informasiya şöbəsindən məlumat verilib ki, Badamdar 20-ci sahil şosesində sürüşmənin aktiv fazaya keçməsi uçqunların baş verməsi ilə müşahidə olunur. Mərkəzin əməkdaşları bugün ərazidə tədqiqat aparan zaman evlərdən birinin hasarı uçub. Qeyd edək ki, mərkəzin əməkdaşları oktyabrın 12-sindən başlayaraq ərazidə profillər üzrə bir neçə istiqamətdə tədqiqatlar aparırlar. İlkin nəticələrə görə sürüşmə prosesi hələlik aktiv fazada qalır və yeni uçqunların baş vermə ehtimalı yüksəkdir.